Akşamınız xeyir olsun, hörmətli və istəkli televiziya tamaşaçıları. Biz auditoriya nümayəndələrini də salamlayırıq. Beləliklə, bir həftəlik ayrılıqdan sonra yenidən vəd etdiyimiz kimi eyni məkanda və təxminən həmin vaxtda görüşünüzə gəldik. Beləliklə, bu axşam efirdədir. Biz başladıq. Yeri gəlmişkən, hörmətli tamaşaçılar, bugün biz bəşəriyyətin universal bir dilində, musiqi dilində söhbət açacağıq və maraq üçün onu vurulayıq ki, biz artıq yeni silsilə proqramlarına start verdik. Verilişlər boyunca biz müxtəlif musiqi alətlərindən danışacağıq. Bugün isə bir qədər də konkretləşdirsək, biz, mən deyərdim, hər birimiz üçün əziz, doğma və tanış olan bir simli musiqi alətindən elə ilk olaraq bu verilişimizdə danışsaq, yerinə düşər. Çünki illərdir artıq o mövcuddur. Zaman keçdi, vaxt dəyişdi, amma əksinə ona maraq daha da artdı. Söhbət tardan gedir və şübhəsiz əgər biz bu haqda danışacaqsa, xoşa gəlmə ifalar da səslənəcək. Necə ki, biraz əvvəl artıq ilkini biz eşitdik. Və həmin ifanın ərsəyə gəlməsində şübhəsiz böyük əmək olan Dövlət Mükafatı Laureatı Şöhrət Ordenli Bakı Musiqi Akademiyasının hörmətli professoru, Respublikanın xalq artisti, görkəmli tarzanımız Ramiz Quliyevini dəvət edik, alqışlayırıq. Axşamınız xeyir olsun. Sadəq, sizi görməyək. Buyurun, Ramiz Bey. Alqışlar sizin şərəfinizədir. Əyləşin, ürəyiniz harda istəyir. Və həmin ifanın ərsəyə gəlməsində böyük əmək olan Azərbaycan Televiziya və Radiosunun Əhsən Dadaşovanın Xatirə Xalq Çalğı Alətləri Ansamblunun kiçik heyətinə, ansamblun bədii rəhbərinə, Respublikanın xalq artistinə, Şöhrət Ordenli Prezident təqaüdçisi Adil Bağırova dərin təşəkkürümüzü bildirik. Xoş gəldiniz. Adil Bey, sadəq sizi salamlamağa. Çox sağ olun ki, gəldiniz. Buyurun, harda sizə rahatdır, əyləşin. Digər həmsöhbətlərimiz sırasında hörmətli professor, Respublikan xalq artisti Zamiq Əliyev dəvətlidir. Xoş gördük, axşamınız xeyir olsun. Şadıq sizi də salamlamağa. Buyurun, əyləşin. Və bu axşamın daha bir qonağı, hörmətli professor, Respublikan əməkdar artisti Vamiq Məmmədəliyevdir. Salamlayırıq sizə. Axşamınız xeyir olsun. Çox sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz. Şadıq sizi görməyə. Artıq qonaqları təqdim etdik. Böyük məmnuniyyətlə biz söhbətimizə dahi Üzeyir Hacıbəyevin müdrik bir kəlamı ilə başlamaq istərdik. Tar şərq musiqi təhsilini artıra bilən alətlərdən ən qiymətlisi və ən mühümüdür, söyləmişdi. Əslində, musiqi alətlərinin dünyası çox fərqli və müxtəlifdir və əgər onların yaranma tarixinə nəzər salsaq, çox maraqlı məqamlar var. Üzmü fikirləşik, Ramiz müəllim. Ümumiyyətlə, Azərbaycan xalq çalğı alətləri hamısı gözəldir, biri-birindən gözəldirlər. Amma tar isə xüsusi bir gözəllik, xüsusi bir tembir, xüsusi bir texniki imkanlar, bədii imkanlar, bütün varlığı elə bilin ki, alətlər olaraq düzülsə, o tarın səsini, tarın tembirini, tarın gözəlliyini, intonasiyasını vermək mümkündür. Elə bilin ki, ilahi pərvərdigara, o bu gözəlliyi elə bil, tara qismətdir, tara veribdir. Və bu günləri, əlbət ki, əbəs yerə deyil ki, bu yaxınlarda Azərbaycan televiziyası Beynəlxalq Muğam Mərkəzində Mirzə Sadıq Əsədoğlu'nun Anadolmasının 170 illiyinə həsr olmuş gözəl bir təntənəli bir məclis keçirildi. Orada hamımız sözümüzü dedik, ifalarımızı elədik. Baxdıq, gördük ki, tarımız görün nə qədər inkişaf edib, haralara gəlib. Siz dediniz ki, şərqin. Mən deyərdim ki, dünyanın bu dəqiqə tar, bu günləri tək şərq aləmi yox, bütün dünyanın orkestrləri ilə böyük səhnələrdə bölüşdürür tarı. Yəni, o vaxtın dahi Üzeyir Bey deyəndə şərqin idi. İndi artıq baxın, Azərbaycan dövlətinin səyi nəticəsində, qayğısı və diqqəti... Bilirsiniz, elə belə olmayıbdır. Emil Can, buranı əsas quran, yaradan, onu gözəl tembirlərini qorumaq, o repertuarları zənginləşdirmək elə belə olmayıbdır. Dahi Üzeyir Bey, onun yetirdirdikləri ifaçılar, yaratdığı məktəb, sənətkarlar, bəstəkarlar, əlbət ki, sözsüz ki, bu tarın inkişafında da ən böyük rolu olan Mirzə Sadıq Əsədoğlu olub. Əminəm ki, hörmətli professor, veriliş boyunca bir neçə verilişlər belə siz danışsaq, bu haqda yenə də deyəcəyiniz var. Biz mütləq sizə yenidən qayıdacaq, amma istərdim sizin hörmətli həmkarlarınız və bizim çox hörmətlə yanaşdığımız ziyalarımızla hər biri eləməz tar haqqında öz fikirlərini söyləsinlər başlanğıc olaraq. Daha sonra davam edəcək. Adil müəllim, buyurun. Mən onu deyim ki, təxminən 1960-cı ildə
Bizim Azərbaycanda, Bakıda, Filarmoniyada muğam konsertləri keçirilirdi. Hər həftə o muğam konsertlərində birinci olaraq bir tar alətində ifa eləyən sənətkar çıxış eləyirdi və solo çalırdı. Ondan sonra Şövkət xanım bir muğam oxuyurdu, Sara xanım bir muğam oxuyurdu və kamançı alətləri də var idi. O vaxtı belə idi, bizim mənfur düşmənlərimiz bu tarı kamanı bir qədər almışlar ələ və demək, elan olundu ki, Respublika üzrə o tar ifaçılarının demək, müsabiqəsi keçirilir və orada bir... Bu orta mahur haqqında müsabiqələr. Orada bir mənfur düşmənlərimizdən biri vardı, mənim həmkarlarım tanıyla bilər, Sağanma Seyranov vardı. Çox güclü ifaçı idi, Lizan, hər şey hazır idi. Və elə demək olar ki, o hazır idi o yerə, birinci müsabiqənin qalibi olsun. Və bizim, Allah rəhmət etsin, Hacı Məhmədov vardı o vaxt, cavan idi. Demək, o düşmənimizdən çox cavan idi. Bu demək olar, eşitdiyimə görə bu müsabiqənin adını eşidir və 15 gün gedir evə, evdən bayra çıxmır. Oturur evdə, gecə gündüz bu orta mahur əsər muğamı üzərində işləyir, əlləşir və vaxt gəlir başa. Onu ki, 15 gün evdə özü bağlı qalmışdı, orada bir nəhəng bir insan kimi və tarın çox yüksək səviyyədə ifaçısı kimi gəlib müsabiqədə iştirak edir və müsabiqəni udur, birinci yeri götürür. Mənimsəmək olar, cəhdlər etmək mümkündür, amma məhz Azərbaycan xalqına məxsus olduğunu artıq bütün dünya bilir. UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına artıq bizim tarımız daxildir ki, biz bu haqda da söhbət edərik. Amma istərdik bizim digər hörmətli ziyalarımız da şübhəsiz tarla bağlı olan öz fikirlərini bizə tamaşaçılara bildirsinlər. Deyəcəyiniz o qədərdir ki, biz hər birinizi eşitməyə hazırıq. Əhvarı Ramiz müəllim Sadıq Əsədoğlundan söhbət getdi. Yəni Sadıqcan doğrudan da çox böyük novator. Bilir ki, 5 alətdən sonra 11 simə, yəni simdən 11 simə keçərək, həm də diz üstündən sinəyə qaldırarak. Yəni, bir fakt yadıma düşdü bir də. İlk olaraq Sadıqcan, belə deyək ki, əvvəlcən oxumağa başlayıb uşaq illərində. Yəni, mənim həmkarlarım da təsdiq edər. Daha sonra bir çox alətlərdə başlayıb ifa eləməyə, ən nəhayət tar alətində qərarlaşıb və bunun səsi sorağı bütün aləmi bürüyüb ki, belə bir peşəkar, gözəl bir ifaçı var və Təbrizdə bir yarışma olub. Yəni, Təbrizin də gözəl bir ifaçısı olub. Deyiblər ki, bunların ikisini bir-birindən üzə qoyacaq, görək bunların hansı qalib olacaq. Və Sadıqcan fikirləşib ki, mən birdən Muğyanda pərt olaram, birdən fikirləşib ürəyində. Görüb ki, bir tərəfi müqabir gəldi tarizən də, nə eləyim, tərin pərdələrini kəsib, deyib, mən hazıram. O birisi deyib, mən çalmaq istəmirəm. Yəni, belə faktorlar da olub. Yeri gəlmişkən, baxın, əgər biz 20-ci əsrin əvvəlindən bugünə nəzər salsaq, Vamik müəllim, nə kimi şərəfli keçdiyi yol haqqında maraqlı məqamları vurğula bilərik ki, elə mən sizin dilinizdən eşidək. Çox gözəl. Gör, neçə alətdən tar seçilib, gəlib, məsəl üçün, xanəndə müşahiyyətində ancaq tardan istifadə olunur, tar kəman. Orada udda olub keçmişdə, cürbəcür alətlər olub. Amma tar bunların hamısına qalib gəlib. Düzünü, bizim köyünün musiqi alətlərimiz var, qədim. Onların da öz yeri var. Amma tar bunların hamısından yəni birincisidir. Yəni, istəyir, apar müşahiyyətdə, istəyir ki, solo çağırda. Mən deyərim, ifada müəyyən düz ki, pərdələr qırıldı, müəyyən üç dənə pərdə saxlandı, muğam pərdəsi də olar. Onlardan indi də istifadə olunur. Hər muğamın özündə müəyyən üsullarına istifadə olunur. Həm də ki, keçmiş tarzənlərimiz bizim 19-cu əsrdə mizrab üsulundan çox istifadə ediblər. Bizdə indi mən deyər mizrab üsulu itib. Bizdə var nə üst mizrab, alt mizrab, santur mizrab, bir də zəng. Bir də nə deyərlər, dəstikarı deyirlər ona, çoxsunun adı farsçadır. Yəni, əllə, mizrabsız əllə çalınır. Ya, biz o vaxt mizrablı olur, məsələn, Əlif mizrab, mizrab sazigər, mizrab gülriz, mizrab tizək, mizrab gürzi. Nə bilim, çox olub mizrablarımız. Onlar itib gedib. Amma nə yaxşı ki, bugün sizi kimi hörmətli ziyalılarımız var, sizi kimi ustad sənətkarlar var ki, bu məktəbi həm bilirlər, həm də yaşadılar. Biz təkcə söhbətlə kifayətlənməyəcək, şübhəsiz. Hər birinizdən çox xoşa gəlmək Azərbaycan musiqi incilərini bizim üçün, tamaşaçılar üçün səsləndirməyinizi xahiş edəcək. Əlbəttə ki, elə hər birinizin özünə məxsus ifa texnikanız və o tar saxlama
metodu var ki, onlardan birini hazırda biz seyredecek ve eşitecek. İfade Respublikan Halk Artisti Zamik Aliyev. Buyurun. Bu akşam devam edir, hörmətli tamaşaçılar. Alimlər belə qərara gəliblər ki, simli musiqi alətləri dünya musiqi alətləri arasında ən qədimdir. Əslində, Çiçivan səslənməsi daha sonra ilk tam simli musiqi
aletinin arfanın yaranmasına getirdi. Bu akşam ise biz şerefli tariximize nəzər saldıqda her birimiz için aziz doğma olan simli musiqi aletinden tardan söhbət açırıq. Xoşa gəlimli ifalar təqdim olunur. Bir neçəsini artıq eşitdiniz. Düşünürük ki, bizim hörmətli ustadlarımız heç də yorulmayıblar nə ifalardan, nə də söhbətdən. Yeri gəlmişkən, Adil müəllim, tar dedikdə ilk olarak şübhəsiz her birimizin gözünün önündə muğam üçlüyü canlanır. Doğru mu fikirləşirik? Yəni, qaval, aparıcı musiqi aləti tar və kamanca. Amma əslində bugün hətta opera ifalarında belə və yaxud da ki Dövlət Simfonik Orkestrinin təqdimatında səslənən musiqi əsərlərində solo olaraq və yaxud da ki ümumilikdə orkestrlə birlikdə tarın ifası xüsusi rəng, ahəng qatır desək səhv etmiş olmaraq. Düzmü fikirləşirik? Düzdür. Mən onu deyim ki, Üzeyir Hacıbəyli Köroğlu operasında demək müqəddəmədə o tardan istifadə eləyərək Köroğlu operası müqəddəməsində bir az 4-5 takt tarı istifadə edilir, burada simfonik orkestrinə. Görür ki, nə qədər məlahətlidir və rəqs də var orada, ikinci pərdədə qızların rəqsi var, orada da tar yeri var. Demək, o vaxtı elə bir yerdə dayanıb durmaq olmazdı. Biz demək, oxuduğumuz vaxtlarda Allah rəhmət etsin, Adi Gəran müəllim var idi. Onun bir neçə əsər eləmişdi. Tarla fortepiano bir yerdə solo çalırdılar. Və getdikcə bizim demək, tarzənlərimiz başda Ramiz müəllimin baş şərti ilə bu çox Avropa əsərlərini, bizim Azərbaycan bəstəkarlar əsərlərini və tara, tarla ansambula, tarla simfonik orkestrə köçürdülər. Bəlkə deyirəm, Adil müəllimin ürəyincə olsun deyə sizin hazırda qəlbinizdən hansı nə kimi ifa keçir ki, biz Azərbaycan televiziyasının qızıl fondundan yararlanaraq tamaşaçılara onu təqdim edək. Mən istəyərdim ki, Xatirə Ansablının müşayiəti ilə Şövkət xanım Ələkbərovanın kəsmə şəssəsi var. Elə isə biz özümüz də məmnuniyyətlə seyr edərik. Ona seyr edək, baxaq. Alqışlayaq, sənətkarımız.
Azərbaycan televiziyasının qızıl fondunda qorunub saxlanılan çox xoşa gəlimli bir əsəri biz təqdim etdik, hörmətli tamaşaçılar. Hazırda isə təqdimatdan söhbət açdıqda biz bu axşamı davam edirik, hörmətli izləyicilərimizlə birlikdə. Nə qədər bu haqda danışsaq, yenə deyəcəyimiz faktlar, maraqlı məqamlar var. Nə qədər dinləsək, yenə də eşitmək istəyirik. Düşünür ki, hazırda biz yenidən hörmətli ustad sənətkarımızı, xalq artistinə müraciət etsək, Ramiz müəllim, razılığınızı ala bilərik daha bir ifa üçün. Məmnuniyyətlə. Elə isə hansı ifa səslənəcək bu haqda istərdik bizə bəhs edəsiniz və daha sonra ona elə biz məhz sizin təqdimatınızı da eşitək. Elə tar ifaçılarımız var ki, dünyaya çıxa bilən gücü var. O hardan gəlir? O Azərbaycan televiziyasında bir məktəb keçir. Möhtəbər bir yol gəlir. Bilirsiniz, bir var tədris ifalığı. Bir də var laboratoriya. Bu Azərbaycan televiziyası, radiosu xüsusi olaraq mühüm əhəmiyyət kəsb eləyir. Nədir bu? Burada deməli ansamblar, musiqi kollektivləri. Görürüm, musiqi kollektivləri, böyük kollektivlərdir. Bunlar məktəbdir. Böyük bu dünənləri sırağa gəlin, o biri günləri biz Xalq Çalğı Alətləri Orkestrinin 85-ci yaşını qeyd elədik, təntənəli. Və sonra dünən sırağa gün Niyazi adına Azərbaycan televiziyası bəli. Və radiosunun simfonik orkestrinin 85 illiyi. Bu nədir? Elə bilə bir asan bir məsələ deyil. Böyük bir ordu yarandı. Təhsil gəldi. Orada filarmoniya görüşdü. Televiziya gəldi. Bir-birlərinə bu günləri... Gürcistandan, Rusiyadan təşrif olmuşdu. Bəli, bir vaxtları vardı. Ancaq Azərbaycan televiziyası, məsələn, bir 50-60 il bundan qabaq, özləri üçün, məsələn, televiziyada çalırdılar, ifa edirdilər, radioda falan. Amma bu günləri meydan verilibdir. Azərbaycan dövlətçiliyi, mən şəxsən qeyd eləməliyəm ki, Azərbaycan prezidentimiz, çox hörmətli prezidentimiz elə bir tarımıza, milli musiqi alətlərimizə, tədrisimizə elə bir istiqamət, elə bir şərait yaradıb ki, burada artıq deyiləsi şeyin artıq hansı bir səviyyədə olduğuna ehtiyac yoxdur, görsənir. O qədər maraqlı bəhs etdi ki, professorumuz, istərdik yenidən sizin salisininizlə bizim elə çox sayılı musiqi kollektivlər arasında hörmət etdiyimiz Azərbaycan televiziya və radiosunun Əsən Dadaşov adına xatirə Xalq Çalğı Alətləri ansamblı birlikdə ifanızı eşidək. Hoş. Çalın ölçüyüz. Thank you.
Gəlin bir qədər müasir tarda ifa olunan əsərlərdən və bu üsluddan söhbət açaq. Nə demək mümkündür? Bir sənətkar olaraq fikriniz maraqlıdır bizim üçün. Əlbəttə, klasik ifaçılıq, yəni bizə o klasik tarzənlərdən gəlib. Deyim, Sadılcana deyirlər tarın atası. Bu böyük şeydir, yəni Azərbaycan tarının atası. Yəni bunu biz onu elə yaşatmalıyıq ki, mən məsələn fikir verirəm, müasir çalğılarda qoy açıq deyim. Buyurun. Müəyyən üsluplar əmələ gəlib. Təkrarçılıqdan çox istifadə edirlər. Məsələn, Hacı Məhəmməd onun ifasında təkrarçılıq yox, təkrar eləmirdi. Yaxşı barmağı bir dəfə vururdu. Həsrətlə gözləyirdi, görə buna eləyəcək yoxsa eləmirdi, amma eləmirdi. Ona görə mən tövsiyəm, indi yerə gəlində biz tövsiyə də eləməliyik. Əlbəttə ki. Müasir tarzənlərimiz biraz klasik üsluba yaxın gəlsinlər. Biraz əvvəl hörmətli Adil müəllim dedi ki, bir yerdə dayanmaq olmaz. Namiq müəllim, siz necə düşünürsünüz? Bax, bugün daha çox klasik ənənələr qorunmalıdır, yoxsa özünə məxsus hər hansı bir ştrixlər, elementlər daxil etməlidir bu gənc ifaçı? Namiq müəllim çox düzgün qeyd elədi. Bilirsiniz, elə məsələlər var ki, onu doğrudan düz dedi ki, onu demək lazımdır. Bilirsiniz, klasik ənənədə, muğam üçlüyündə biz belə görmüşük. İfa, yəni, xanəndə oxuyursa, yəni onu qorumaq lazımdır. Yəni tar, kamança. Ancaq bu günləri elə bir ki, o adət ənənə pozulub. Bilirsiniz, necədir? Xanəndə oxuyur, qəzəl deyir. Düzdürmü? Tamaşaçı o qəzəlin xəyalı ilə yaşayır. Burada bir saat tar çalan çalandan sonra qəzəlin mahiyyəti də itdi və orada xanəndə də itdi. Bilirsiniz, yəni biz düz deyir Vamiq müəllim ki, biz elə ifaçılara baxmışıq, görmüşük ki, onlardan öyrənmişik. Elə hazırda biz televiziyamızın sehrindən və tükənməz qızıl fondundan yararlanaq. İstərdik ki, daha bir sənət nümunəsini təqdim edək tamaşaçılarımıza. Vamiq müəllim, sizin ifanızda. Hansını istərsinizsə, biz bunu əməl edərik. Ürəyinizdən hansı keçir? Humayun müğəmmə var orada. Məmnuniyyətlə, biz də dinləyirik, tamaşa edirik. Thank you.
Həqiqətən də alqışlara layiq peşəkarcasına təqdim olunan bir ifa. Hansı ki, bugün özündə də qorunub saxlanılır və nə yaxşı ki, sizi kimi ustadlarımız var. Amma əgər biz, Adil müəllim, bugünkü məktəbdən danışırıqsa, necə biraz əvvəl olduğu kimi, biz yenidən istərdik tarixə nəzər salaq və tar sənətinin ərsəyə gəlməsində, inkişafında müstəsna xidməti olan bir neçə insanın adını çəkək. Bunu özümüzə borc bilirik. İstənilən halda Əhməd Bakı xanım, Əhsən Dadaşov, Qurban Pirimov, Bəhram Mansurov, Məşədi Cəmil Əmirov, digərləri. Onların keçirdiyi ustad dərslərindən də danışsaq, yəqin ki, yerinə düşər. Necə bilirsiniz? Bizim bir gözəl tarzanımız vardı, Allah rəhmət eləsin. Çox gözəl tarifatçısıydı və bizim xanəndələr çalışırdılar ki, demək, üçlükdə o tarzan müşahidə eləsin o xanəndələri, gözəl xanəndələri. Bu da rəhmətli Sərvər İbrahimov idi. Çox da məzəli bir adam idi. Qarabağlı idi özü də. Hacı Məmməd orada Şamaxılı idi. Bu nə qədər fikirləşirsən gedir, Hacı məni bunu qabul edəmir. Deyir, mən bir iş işləməliyəm ki, bunu ustad dərslərim üçün. Bir gün Hacı Məmmədovun keyfi kök yalanda gəlir onun yanına. Deyir ki, Hacı müəllim, bir söhbətim var sizlə. Deyir, buyur. İkilidə söhbət edirlər, deyir, siz Şamaxılıyım, mən də Şamaxılıyım. Xahiş edirəm ki, məni qabul edin dərslərə, ustad dərslərinə. Mən gəlib evə, mənlə dərs keçirim. Və tar sənətini alaq əlimizə. Elə qoy tarçalanlar, Şamaxılılar olsunlar. Hacı Məmmədov, Sərvər İbrahimov. Bu belə çox belə... Tərəddüd edəndən sonra razılıq verir. Tərəddüd eləmədən razılıq verir. Sərvər İbrahimov bir qədər bu yana gəlib gedəndən sonra Hacı Məmmədova deyir ki, bu Şamaxılı deyil, bu Qarabağlı deyil. Gələn dərsə yanında deyil, dur çıx ayra, sən mənə anladımsan. Biz də düşünürük ki, hazırda səslənəcək notlar şübhəsiz proqramımızın bu anında yerinə düşəcək. Çünki onlar peşəkarcasına təqdim olunacaq. İllərdir onlar səhnədə fəaliyyət göstərirlər. Bu axşam isə bizim qonaqlarımızdır. Azərbaycan Televiziya və Radiosunun Əhsən Dadaşov adına Xatirə Xalq Çalğı Alətləri ansamblının bir qismi bizim studiyamızdadır. Bu öz yerində və hörmətli ustad sənətkarlar. Hazırda Respublikanın xalq artisti Zamiq Əliyevdən biz xahiş edəcək ki, daha bir Azərbaycan musiqincisini bizə və sizə təqdim etsin. Razılığını aldıq.
Bu akşam devam edir, hörmətli tamaşaçılar. Biz vəd etdiyimiz kimi, hörmətli həmsöhbətlərimiz bu mövzunu devam edəcək. Biz səslənməsindən danışdıq, dahi sənətkarları yad etdik. Amma hazırlama prosesində hələ ki nəzər salmadıq. Vaqmen, bəlkə istərdik elə siz bax, bu mövzunu bir qədər konkretləşdirib aydınlaşdırasınız. Tarih hazırlamaq bu müəyyən, yəni ki... Qaydalar var. Qaydalardan ki, müəyyən illərdən keçdiyicə, axırda yəni ki, gəlib deyanıblar ki, aləti hansı ağacla düzəlsə, hansı ağacın materialından düzəlsə, bu tar çalar. Əsasən, səhv etmirəmsə, tutdan əsas, daha çox. Əsas ağ tut. Tarın çanağı ağ tut ağacındandır. Qolu da qoz ağacı. Qolu kəlləsi. Özəl, ağ qoz var, iki qoz. Ağ qoz var, qara qoz. Sən qanunla o tarın kəlləsində aşıqlar var. Bunlar armud ağacından olmalıdır. Amma indi ki, armud ağacı, onu da qoz ağacından eləyirlər. Armud ağacının olsa daha yaxşıdır. Çünki iki ağac bir-biri ilə o kök məsələsində. Yəni ki, bunlar uyuşurlar. Tar aləti ümumiyyətlə çox qəliz bir alətdir. Çünki birinci tarı çalmamışdan qabaq, görək mükəmməl kök olsun. Əgər köklənməmiş tardırsa, orada nə qədər virtuozasına çalsın da heç eşidilməyəcək. Yəni, bəyənilməyəcək. Bir də tar alətinin qəlizliyi ondadır ki, hava məsələsi. Bir də görürsünüz ki, bu Bakı kətlərinə bir el şənliyinə gedəndə görürsünüz ki, gilavar olur, xəzir olur. Bir də görürsünüz ki, o tarın pərdəsi, o dənizvari, o dalğavari belə yatır. Ora nə qədər də bizra vursun, o danışmaz. Bu üst ki, yatdı. Ancaq belə bir konsert salonlarına gələndə bu projektorun altındakı üz dartılır, onda tar aləti danışır. Fikrət Əmirovdan bir maraqlı deyimi hazırda səsləndirim. Tar bütün musiqi alətlərinin gözüdür. Tar öz ahəngində tembrinə görə təkcə bir alət deyil. Sanki bir orkestri əvəz edir, özü də bu orkestrin aparıcısıdır. Bugün biz bu aparıcı alətdən söhbət açdıq. Adil müəllim, son olaraq sizin deyəcəyiniz maraqlıdır. Bu verilişi şübhəsiz son olaraq. Mən deyim ki, ataların bir sözü var. Deyir, hər şeyin təzəsi, dostu köynəsi. Və bu tar aləti belədir. Ustalar onu demək, təxminən yonurlar, kəsirlər, düzəldirlər. O tar nə qədər köhnə olsa, çanağı, qovlu, ağacları, elədir. O sahırla 20 il, 30 il qalır. O quruduqca, demək, təmizlənir, səsi gözəl olur. Hansı üsulla olur, olsun, nə kimi texnologiyalar olursa olsun, amma əsas odur ki, bugün biz klasik ənənələrimizi qoruyub saxlayırıq. Doğru mu fikirləşik, Ramiz müəllim? İllər əvvəl yaranan bu sənət bugün də yaşayır. Ona dövlət səviyyəsində böyük qayğı, diqqət var. Eyni zamanda sizə kimi ustad sənətkarlar necə həssasçasına bu mövzuya yanaşırlar, gənclərə təbliğ edirlər. Dünya konsert salonlarında bizim tarımız səslənir. Əskik olmayasınız. Buyurun. 4 nəfər burada tarizəm var. Hərəsinin səs tembiri bir cürbəcürüdür. Cürbəcürü olur. Heç biri birini oxşamır. Evet. Niyə? Tarı tutanda biləyindən çox şey asılıdır. Adam var, kiçik çanağa doğru gedir. Tarçalan var, daha o xərəyə sarı gedir. Amma ən düzgünü ortada olmalıdır, bölünməlidir. Barmaqlar da düzgün. İkisi bir yerdə olmalıdır. Düz mütənasib olmalıdır, tərs mütənasib yox. Bugün şərait var, imkar varsa saflığımızı qoruyaq. Artıq elə vaxtı ki, artıq hərəkətlərimizi yığışdıraq. Elə... Çünki tar bizim babamızdır, uluq babamızdır. Nə sənin, nə onun deyir. Və bu günləri Azərbaycan televiziyası məktəb olaraq fəxr edirəm mən ki, Azərbaycanda hər nə eləmək mümkündür. Çünki ansambolda onunla kollektivlərdə hamısı düzgün musiqimizi qoruyurlar. Bax, əsas məsələ... Bu işdə hər birinizin əmək olduğuna görə dərin təşəkkürümüzü bildiririk. Artıq proqramımızın sonuna doğru irəliləyirik. Ramiz müəllim, istərdik sizdən elə haqqında söhbət açdığımız ansambla birlikdə xoşa gəlimli Azərbaycan musiqi incisini təqdim edəsiniz. Hər birinizə biz minnətdarıq ki, dəvətimizi qəbul etdiniz, gəldiniz və çox bu axşam boyunca maraqlı həmsöhbət oldunuz və xoşa gəlimli ifaları səsləndirdiniz. Hörmətli tamaşaçılar, istəkli auditoriya nümayəndələri artıq bu axşam sona doğru irəliləyir. Bugün biz yeni silsilə proqramlara start verdik və hər birimiz üçün əziz, doğma hətta müqəddəs hesab etdiyimiz milli musiqi alətimizdən
simli musiqi alətimizdən söhbət açdıq. Tardan nə qədər danışsaq, yenə də deyəcəyimiz var. Nə qədər eşitsək, yenə də dinləmək istəyirik. Deyəndə, yenidən biz bu mövzuya qayıdacaq. Bu axşam olaraq və sizə hər vaxtınız xeyir olsun söyləyəcək. Artıq bugünlük bu qədər. Hamınızla sağollaşırıq. Görüşənə dək deyirik. Salamat qalın. We'll be right back.